Ağcabədidə 26 iyun Silahlı Qüvvələr Günü münasibətilə ölkə başçısının vətən müharibəsində göstərdikləri qəhrəmanlıqlara görə təltif etdiyi qazi və şəhidlərin ailələrinə medalların təqdim etmə mərasimi keçirildi. Tədbir səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Ağcabədi rayon şöbəsi və rayon icra hakimiyyəti ilə birgə təşkil edildi. Çıxış edənlər 44 günlük vətən müharibəsində əldə edilən böyük səfərdə Azərbaycanın şanlı ordusu və qəhrəman hərbçilərinin xidmətlərindən fəxrlə danışdı. Ordumuzun dəmir yumruq əməliyyatının gələcək nəsillər tərəfindən də qürurla xatırlanacağı vurğulandı. Daha sonra vətən müharibəsində şücaət göstərən qazilərə və şəhidlərin ailə üzvlərinə medallar təqdim edildi. Bugün 136 nəfər ümumilikdə təltif olma mərasimi keçirildi. Onlardan 37 nəfər şəhid ailəsi, yerdə digərləri 44 günlük müharibə dövründə döyüşlərdə iştirak etmiş, fədakarlıq göstərmiş vətən oğullarımız olmuşdu. Cənab Prezidentin sərəncamı ilə təltif olunmuş medallar vətən uğrunda, igidliyə görə, sağlara, sağ qalmış hərbi qulluqçulara və ölümündən sonra şəhid olmuş şəxslərə ölümdən sonra onların ailələrinə təqdim olundu. Valideynlər evlatlarını oxutdurub, onlara ali təhsil verirlər, diplom verirlər. Mənim evladım vətən uğrunda diplomunu alıbdır. Bugünkü gündə mən evladımla fəxr eləyirəm. Hansı medal verildi? Mənim oğluma bugünkü gündə vətən uğrunda medal verildi. Nə yaxşı da ki, elə bir evladın anasıyam. Qürurumdur, fəxr yerimdir Məhəmmədim. Süleymanov Həsən İsmailoğlu'nun həyat yoldaşıyam. Bugün onun vətən ölümündən sonra vətən uğrunda medalı ilə tərtib olunubdur. Bizim üçün bu fəxirdir, qürurdur, həm də çox böyük sevişdir ki, şəhidlər unutulmur. Şəhidlər heç vaxta unutulmayacaq. Vətən sağ olsun. 2007-ci ildən ön xəttə tabur komandirin şəxsiyyətlə iş üzrə mavin vəzifəsində xidmət eləmişəm. Vətən müharibəsi zamanı 28 sentyabr 2020-ci ildə düşmən mövqeyində piyadəliyinə miniyə düşərək bir ayağımı dizdən yuxarı itirmişəm. Cəsur döyüşçü və su qovuşağının azad olunmasına görə medalları ilə təltif olunmuşam. Təbii ki, çox sağ olun.